Eşitdiyimə görə park düzəlib çox qəşəng bir fikirdir. Burada park salıblar. Ağaclar əkilib, güllər əkilib, uşaqlar üçün atraksiyonların quraşdırılmasına başlanılıb. Bura gözəl cənnətə dönsün, gözəl olsun, bütün işləriniz xeyirli olsun. Sumqayıt şəhərinin Yaşıldərə yaşayış massivində geniş miqyaslı abadlıq və quruculuq işləri həyata keçirilir. Görülən işlər Sumqayıt şəhər İcra Hakimiyyətinin təşəbbüsü və şəhər bələdiyyəsinin təşkilatçılığı ilə icra olunur. Sumqayıt Bələdiyyəsi tərəfindən Yaşıldərə yaşayış massivində sakinlərin asudə vaxtların səmərəli keçirilməsi üçün park salınır. Qeyd edim ki, hazırda parkda canlanma var. Texnikalar cəlb olunub, canlı qüvvət cəlb olunub və işlər yüksək səviyyədə həyata keçirilir. Deməli, ağaclar əkilib, güllər əkilib, uşaqlar üçün atraksiyonların quraşdırılmasına başlanılıb. Eləcə də işıqlandırılma sistemi qurulur. Dayandığımız ünvan isə Yaşıldərə yaşayış massivində elə Sumqayıt Bələdiyyəsi tərəfindən İnşa edilən parkın qarşısında olan küçə Əliyar Əliyev küçəsidir. Bir müddət öncə sakinlər bəs bu küçənin keçilməz olması barədə şikayət etmişdilər. Qeyd edim ki, havaların yağmurlu olması su basmalarla müşahidə edilirdi və bura keçilməz vəziyyətdə idi. Havalar isindikdən sonra Sumqayıt Bələdiyyəsi tərəfindən parklarda işlər yekunlaşdıqdan sonra məhz bu küçənin asfaltlanması nəzərdə tutulub. Hazırda proses davam edir və sakinlər bu yoldan rahatlıqla istifadə edə biləcəklər. Qeyd edək ki, həyata keçirilən tədbirlər sakinlərin gündəlik həyat şəraitinin yaxşılaşdırmasına xidmət edir və yaşayış massivinin ümumi görünüşünə müsbət təsir göstərir. Yerli sakinlər görülən işləri yüksək qiymətləndirərək göstərilən diqqət və qayğıya görə Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcova təşəkkürlərini bildiriblər. Super. Yəni bu işlərin hamısı belə axarlı olsun, bura gözəl cənnətə dönsün, gözəl olsun, bütün işləriniz xeyirli olsun. Biz də sevinək, gələk, istirahət eləyək. Özümüz, balalarımız, nəvələrimiz. Bilirsiniz də, burada park salınır sizin üçün. Asudə vaxtının səmərəli keçirilməsi üçün park salınır. Eləcə də burada gördüyümüz bu yol da asfaltlanacaq. Sağ olsun. Bələdiyyə də çox-çox təşəkkürlər. Elə hamısına. Bu işi görənlər, xeyirxahlar, xeyriyyətçilərin hamısı var olsun. Eşitdiyimə görə park düzəlib çox qəşəng bir fikirdir. Burada park salıblar. Burada Milli Qəhrəman küçəsidir. Yəni bu küçə nümunəvi küçələrdən biri olmalıdır. Bəli, asfaltlanacaq. İnşallah, inşallah gözləyirik, səbirsizliklə gözləyirik. Nizami Rəsulov, xüsusi olaraq Dinas TV üçün.